Süleyman Rüstem, Ana ve Paçtalyon. Dört ay vardı ananın, gözleri yol çekirdi. Başka bir derdi yoktu, oğul derdiydi derdi. Sorurdu balam hanı, her cepheden gelenden. Ondan haber gelmeyir, haber gelir ölenden. Yere mi battı oğlum, göğe mi çıxdı oğlum? Belki ben yanılmışam, ezelden yoktu oğlum. El bilir, uşaqlıqdan ona xələf olmayıb. Ürəyimə damıb ki, oğlum tələf olmayıb. Səbəb nədir ki, yazmıyır anaya bircə kağız, oğul, oğul deməkdən qabar oldu dil ağız. Qəlbindəki ilk yara təzə idi, bu ilki idi. Onu bu hala salan nobarı idi, ilki idi. Qalxırdı yatağından dan yeri söküləndə, hər qapı açılanda, hər qapı döyüləndə. Dikilirdi ananın gözləri bir nöqtəyə, sevinirdi. Oğlumdan bəlkə məktub var, deyə. Dörd ay vardı ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu, oğul dərdiydi dərdi. Tanımayan tapılmaz məhlədə paçdalyonu. Hamı istərdi onu. Hamı sevərdi onu. Onu tanıyırdılar adamlar addımından. Bir bayramda çantası dolu gəldiyi zaman. Anaya şad xəbərlər gətirmişdi vaxtı ilə. İndi kağız almayan ana gələrək dilə söylədi paçtalyona bir neçə acı kəlmə. Məktub olmasa bir də sən bu həyətə gəlmə. Paçtalyon söz demədi. Dilsiz dayanıb durdu. Elə bir dağ başında onu ildırım vurdu. Ananın gözlərində sual gördü bir yığın. Başını yerə dikib, dayandı xeyli dalğın. Sinəsini ötürüb sonra küçəyə çıxdı. Fikirlər, düşüncələr həssas qəlbini sıxdı. Deyirdi öz-özünə, ananın haqqı vardır. Geniş dünya oğulsuz onun qəlbinə dardır. Dörd ay vardı, ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu, oğul dərdi idi dərdi. Günlər keçdi. Paçtalyon bu həyətə girmədi. Ana gözü ilə onu çox aradı, görmədi. Bütün həyətdəkilər öyrənmişdilər ona. Hamı dedi, görəsən nə oldu paçtalyona? Bu qoca paçtalyon da anaya bir dərd oldu. Yolunu gözləməkdən hər gün gözü dörd oldu. Heç olmasa paçtalyon bu həyətə gələndə, məktub alan qonşular sevinəndə, güləndə, oğlunu xatırlayıb sevinirdi ana da. Sevincindən hamının pay düşürdü ona da. Ana düşündü, bəlkə qəlbini qırdım onun.
kim bilir nə gəlibdir başına Paçdalyonun. Bəlkə onun da oğlu qanlı döyüşlərdədir. Kim bilir, bəlkə o da mənimlə bir dərddədir. Xəstədir, baxan yoxdur bəlkə də Paçdalyona. Evlərini bilsəydim, bir baş çəkərdim ona. Bundan artıq nə gələr, nə gələr ki əlimdən, kaş ki o sözlər mənim çıxmayaydı dilimdən. Məktub gətirməsə də, qoy gəlsin, görək onu. Sevir bir ana kimi bu dərdli ürək onu. Dərdli ananın artdı indi birə on dərdi. Bir doğma oğul dərdi, bir də Paçdalyon dərdi. Bir gün küçə qapısı açıldı çox sürətlə. Qonşular çıxdı evdən təəccüblə, heyrətlə. Gördülər ki, Paçdalyon əlində məktub gəlir. Elə bil caynağında qartal ov tutub gəlir. Aldılar bir qırpımda Paçdalyonu dövrəyə. Məktub kimədir? Söylə, niyə dinmirsən, niyə? Zilləyib gözlərini ananın gözlərinə Paçdalyon qanat taxdı öz şirin sözlərinə. Bundan neçə gün əvvəl məndən küsən, inciyən, məktub olmasa bir də bu evə gəlmə deyən, mərhəmətli, mühtərəm anayadır bu kağız. Hamı bir səslə dedi, gözlərin aydın ay qız. Ana gözləri yaşlı, ətir saçdı dilindən. Tez öptü Paçdalyonu, məktub verən əlindən.